Dövlət Məşğulluq Agentliyi tərəfindən Peşələr Festivalı keçirilir. Bu festivalın ilkin nöqtəsi Şamaxı şəhərindədir. Hal-hazırda burada gördüyünüz stendlər kodlar üzrə uyğunlaşdırılıb və hər bir stendin arxasında peşələr təmsil olunur. Peşələr Festivalı biz qərar verdik ki, 10 bizim şəhərlərdə belə bir festival keçirdək. 10 peşə üzrə bizim gənclərimizi bu peşələrə daddıraq. Məqsəd ondan ibarətdir ki, bizim gənclər, tələbələr, universitetə girmək istəyən sonuncu sinif şagirdlər və ümumiyyətlə cəmiyyət gələcəyin əmək bazarını düzgün proqnozlaşdırsın, düzgün bilsin ki, əmək bazarına düzgün hazırlaşsınlar. Bugün... Heydər Əliyev Parkında açıq havada öyrən, əylən, peşəni seç devizi ilə keçirilən festivalda iştirakçılara peşələr üzrə inkişaf yolunu tapmaqda dəstək göstərilib. Və ixtisasın proqramlaşdırmadır. Və proqramlaşdırma nədir? Bildiyimiz kimi bütün dünyada çoxlu dillər var insanların bir-birindən danışdığı. Proqramlaşdırma da insanların kompüterlə danışdığı dildir ki, biz proqramlaşdırma dillərin vasitəsindən kompüterlərə nə iş görəcəyini deyirik. Layihə çərçivəsində aşpaz, dərzi, bərbər vizajist, frontend developer, grafik dizayner, interior dizayner, kompüter proqram təminatı, barista, turizm agenti, elektron cihazların təmiri peşələri üzrə peşəkar ekspertlər tərəfindən təqdimat və workshoplar keçirilib. Mənim adım Samirdir. Artıq 9 ildir barista işləyirəm və təlim keçirəm. Artıq yüzlərlə baristaları, tələbələri öyrədib işlərə düzəldmişi və çalışırıq ki, bu işi inkişaf eləyək. Ekspertlər festival iştirakçılarına düzgün peşə seçimi, işçi qüvvəsinə olan tələblər, gələcəyin peşə və bacarıqları barədə məlumat verirlər. Peşələr festivalının 10 şəhərdə keçirilməsi nəzərdə tutulur. Növbəti mayın 17-sində Sumqayıtda təşkil olunacaq. Elmin İbadov, Elşad Heydərov, ASTV Xəbər.